ATV-nin efirində xəbər vaxtıdır. Salamlayıram sizi. Axşamınız xeyir olsun, əziz tamaşaçılar. ATV xəbərin əsas buraxılışını təqdim edirik. Öncə təqdim edəcəyimiz xəbərlərin bəzilərindən anonslar. 71 yaşlı qadın su quyusuna düşüb. Vedrə salır, buradan əlin vedrə ilə su çəkir. Buradan da o sürüşür, burada ləxir var. Yaşlı qadının həyatını xilas etmək mümkün olubmu? Sərnişinlər Bakı-Sumqayıt ekspres avtobuslarının fəaliyyətindən narazıdır. Biz belə söyləyirik. Kimə sən şikayət verirdin? Hansı problemlər sərnişinləri çətinliklə üz-üzə qoyur? Xiyarın qəfil dəyər itirməsi fermerləri narahat edir. Tələbat indən belə bəlkə ola xiyar işləməyə başlayır. Bəs paytaxt bazarlarında xiyar niyə bahadır? Sakinlər yoldan həm əziyyət, həm xəcalət çəkir. Savxoz Karayeviyyə kimi elə deyə-deyə gülə-gülə gəlirik ki, yol qəşəkdir. Karayerdən dönəndən sonra, yaman görəndən sonra mən utandığıma girirəm. Bərbad yol nə vaxt abad olacaq? İndi isə bu və digər xəbərlər haqqında ətraflı. COP29-dan əvvəl Ermənistanla sülh sazişinə nail olmaq, ən azı baza prinsipləri üzrə razılığa gəlmək tam real görünür. Biz sülh sazişinin imzalanmasına heç vaxt olmadığı qədər yaxınıq. Prezident İlham Əliyev ADA Universitetində COP29 və Azərbaycan üçün yaşıl baxış mövzusunda beynəlxalq forumda belə deyib, dövlət başçısı forum iştirakçılarının suallarını cavablandırıb. COP29-un Azərbaycanda keçirilməsi beynəlxalq ictimaiyyətin Azərbaycana olan böyük hörmət və dəstəyinin təzahürüdür. COP29 və Azərbaycan üçün yaşıl baxış mövzusunda keçirilən beynəlxalq forumda Prezident İlham Əliyev qeyd edib ki, COP29 iqlim dəyişiklikləri məsələlərinin həlli baxımından uğurlu olacaq və Azərbaycanın fikirlərini söyləməsi üçün fürsət olacaq. Biz öz sədrliyimizə nəinki özümüzü nümayiş etdirmək, ölkəni təqdim etmək, həm də ən təxirə salınmaz məsələlərin həllinə qlobal aləmdə töhfə vermək fürsəti kimi baxırıq. COP29 üç Cənubi Qafqaz ölkəsi arasında ən azı məsləhətləşmələri aparmaq üçün fürsət yaradacaq və gələcək əməkdaşlıq üçün yol açacaq. Hazırda unikal şans yaranıb. Biz bundan məhrum olmuşduq. SSRİ süqut etdiyi zaman sülh şəraitində öz müstəqil həyatına başlamış Baltik dövlətlərindən fərqli olaraq bizim bölgədə müharibələr gedirdi. İndi həmin səhifəni çevirmək şansı yaranıb. Biz bunu edirik. Düşünürəm ki, COP29 əla fürsətdir. Azərbaycan-Ermənistan arasındakı sülh sazişinə gəlincə isə prezident qeyd edib ki, COP29-dan əvvəl sazişə nail olmaq ən azı baza prinsipləri üzrə razılığa gəlmək tam real görünür. Biz sülh sazişinin imzalanmasına heç vaxt olmadığı qədər yaxınıq. Biz işğal zamanı buna heç vaxt yaxın olmamışıq. Həmin vaxt biz baza prinsipləri üzərində belə razılığa gələ bilmirdik. İndi bizim sülh sazişinin necə olması ilə bağlı ümumi anlayışımız var. Biz sadəcə təfərrüatları işləməliyik. Lakin əlbəttə, hər iki tərəfə vaxt lazımdır. Hətta sazişin layihəsi hazır ola bilər. Düşünürəm ki, bunun üçün hər iki tərəf sadəcə ürəkdən çalışmalıdır. Ermənistan istisna olmaqla Avrasiya İqtisadi Birliyinə üzv bütün ölkələrlə Azərbaycanın çox sıx tərəfdaşlıq münasibətləri var. Dövlət başçısı diqqətə çatdırıb ki, Cənubi Qafqaz ölkələrinin potensialı məlumdur və birgə işləyə biləcəyimiz sahələri də artıq bilirik. Əgər Azərbaycanla Ermənistan arasında uzun müddətli toqquşmaya son qoyulsa və sülh sazişi imzalansa, bütün gözləntilər yaxın zamanlarda reallığa çevrilə bilər. Prezident Zəngəzur dəhlizi məsələsinə də aydınlıq gətirib. Üç tərəfli bəyanatda bu məsələ aydın şəkildə əks olunur. Bəli, Zəngəzur dəhlizi sözü orada qeyd olunmayıb. Lakin yazılıb ki, Azərbaycanın şərq hissəsi ilə Naxçıvan Muxtar Respublikası arasında yol əlaqəsi olmalıdır və Rusiyanın sərhəd qüvvələri nəzarəti təmin etməlidir. İndi isə 3 ildən çoxdur ki, Ermənistan bu müddəanı əslində pozur. Onlar belə demək olarsa həmin müddəanı aradan çıxarmaq istəyirlər. Lakin bu mümkün deyil. Onlar Naxçıvan Muxtar Respublikası ilə yol əlaqəsini qurmaq imkanını bloklayır. Bu cür münasibət təbii ki, çox məyus edicidir. Bu yaxınlarda geri qaytarılan Qazağın 4 kəndi məsələsinə də toxunan dövlət başçısı bildirib ki, həmin kəndlər heç vaxt yaddan çıxmamışdı. İkinci Qarabağ müharibəsindən dərhal sonra 4 kənd məsələsi qaldırıldı. Eksklavlar məsələsinə gəlincə isə o daha mürəkkəbdir. Həmin eksklavlar digər ölkənin əhatəsində olan ərazidə yerləşir, ona görə onlar delimitasiya prosesində həll olunmalıdır. Prezident İlham Əliyev Fransa, Hindistan və Yunanıstanın Ermənistanı Azərbaycana qarşı silahlandırmasına da diqqət çəkib. Əgər özümüzə ciddi təhdid görsək, biz ciddi tədbirlər görməli olacağıq. Dırnaqarası Dağlıq Qarabağ amili artıq yoxdur və Ermənistan bunun sülh sazişində olmamasına razılaşıb. Bu o deməkdir ki, əsas maneə artıq mövcud deyil. Əgər onlar o qədər də vacib olmayan bəzi terminlərdən yapışsalar,
onda biz aydın şəkildə görəcəyik ki, bu vaxtdan istifadə edərək daha çox silahlanmaq və bizə yenidən hücum etmək istəyirlər. Lakin biz onlara belə bir şansı verməyəcəyik. Avropa Komissiyasının sədri, Amerika Birləşmiş Ştatlarının dövlət katibi və Ermənistanın baş nazirinin tarixdə görünməmiş Brüssel görüşündən Azərbaycanın narahatlığını ifadə etdiyini deyən prezident bildirib ki, Cənubi Qafqazda ayrıcı xətləri çəkmək üçün cəhdlər göstərilir. Azərbaycanın üzləşə biləcəyi potensial risklərin xaricdən gələ biləcəyini diqqətə çatdıran dövlət başçısı qeyd edib ki, buna görə də qapılarımız həşməşli yaradanların üzünə bağlı, sadiq qonaqlarımızın üzünə isə açıqdır. Hazırda quru sərhədlərin müəyyən dövrdə bağlı qalmasından sonra Azərbaycanda təhlükəsizliyin gücləndiyini görürük. Əvvəlki vaxtlarda bir çox hallar müşahidə olunub. Onların bəziləri ictimaiyyətə açıqlanıb, bəziləri isə açıqlanmayıb. Biz kənardan gələn ciddi təhdidlər və problemlərlə üzləşmişdik. Bizim bütün potensial risklərimizin kənardan gəldiyini söylədikdə, mən bunu nəzərdə tuturdum. Azərbaycan qonşularla yaxşı və bəzi hallarda əla münasibətlər qura bilib. Çünki onlar Azərbaycana etimadla yanaşırlar və bilirlər ki, bizim tərəfdən sürprizlər olmayacaq. Ümumiyyətlə, Azərbaycan cəmiyyəti əsrlər boyu Avropa və İslam sivilizasiyalarının dəyərlərini böyük dərəcədə qəbul edib. Azərbaycan üçün potensial təhlükə yarada biləcək heç bir işə qoşulmamışıq. Biz hər zaman İran, Rusiya, Gürcüstan və Avropa, həmçinin Türkiyədə qardaşlarımızla münasibətlərimizdə ədalətli olmuşuq. Uğurumuzun səbəbi bundadır. İqtisadiyyatımız haqqında da məlumat verən prezident bildirib ki, Azərbaycan iqtisadiyyatı özünü təmin edən iqtisadiyyatdır. Neft və qaz ümumi daxili məhsulun yarıdan az hissəsini təşkil etsə də, ixracın təxminən 95% bununla bağlıdır. Hazırda əsas məqsədlərdən biri ixracı şaxələndirməkdir. Neft və qaz gəlirləri işsizlik və yoxsulluq məsələlərinin həlli üçün istifadə edilib. O elə açıq fikirli, elə biliklidir ki, çətinliyindən asılı olmayaraq ona verdiyimiz istənilən suala ustalıqla cavab verəcək. COP29 və Azərbaycan üçün yaşıl baxış mövzusunda Beynəlxalq Forumun iştirakçıları Prezident İlham Əliyevlə görüş təəssüratlarını belə ifadə edib. Artıq 6-cı dəfədir baş tutan bu tədbir bir daha göstərir ki, Azərbaycan siyasi proseslərin mürəkkəbliyinin artdığı bir dövrdə beyin mərkəzlərinin oynadığı rolu yaxşı anlayır. Məhz bu səbəbdən dünyanın müxtəlif beyin mərkəzlərinin ekspertləri, mütəxəssislərinin iştirak etdiyi beynəlxalq forumlar, konfransların təşkili ölkəmizdə ənənə halını alıb. 30 ölkəni təmsil edən 100 ədək nüfuzlu ekspertin iştirak etdiyi COP29 və Azərbaycan üçün yaşıl baxış mövzusuna həsr edilmiş bu dəfəki beynəlxalq tədbir ölkə başçısının iştirakı ilə baş tutan 6-cı belə forumdur. Hələ 2021-ci il aprelin 13-də keçirilən Cənubi Qafqaza yeni baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı ilk belə konfransda iştirakçılar Qarabağda beynəlxalq konfransın keçirilməsini təklif etmişdilər və dövlət başçısı bu təklifi müsbət qiymətləndirmişdi. Bir il sonra Cənubi Qafqaz İnkişaf və Əməkdaşlıq mövzusunda beynəlxalq tədbir öz işinə Şuşadan başlamışdı. Bu ilki konfrans isə Laçında keçiriləcək. Çünki ölkə başçısının 2 il öncəki forumda vurguladığı kimi, bizim üçün beynəlxalq ictimaiyyət tərəfindən nəyin baş verdiyinin, işğal illəri barədə tam həqiqətin, sülhün qurulmasında planlarımızın və niyyətlərimizin bilinməsi çox vacibdir. Prezident Əliyevlə bu forumda görüşdüyümə görə çox şadam. Biz burada onun necə açıq fikirli və məlumatlı olmasını şahid oluruq. Siz ona istənilən sualı verə bilərsiniz. Hətta çətin olanlara belə o ustalıqla cavab verir. Azərbaycan strateji mövqeyə sahibdir. Bəllidir ki, bu səbəbdən də bir çox ölkənin maraq dairəsindədir. Regionda suyu bulandırmaq istəyən dövlətlər də az deyil. Şəxsən mən Azərbaycanın enerji sahəsində gördüyü işlərə həsəd aparıram. Azərbaycanın hələ ötən əsrin 90-cı illərində enerji sektorunda reallaşdırdığı layihələrə şahidlik etmişəm. Bakı-Tbilisi-Ceyhan layihəsi də onlardan biridir. Azərbaycan enerji imkanlarından müdrik şəkildə Avropa ilə əməkdaşlıq edərək istifadə edir. Biz Azərbaycanı siyasi arenada dəstəkləməyə davam edəcəyik. Xarici ekspertlər deyir ki, belə tədbirlər dünyaya ölkəmiz barədə müfəssəl məlumatların çatdırılması baxımından xüsusi əhəmiyyətə malikdir. Bu Azərbaycan reallıqlarının beynəlxalq ictimaiyyətə çatdırılması baxımından da önəmli yerə sahibdir. Bununla yanaşı bu cür tədbirlər həm də Ermənistanla real sülh razılaşmasının imzalanması üçün perspektivlərin olduğunu nümayiş etdirir. Bu həm Azərbaycan, həm də regional sabitlik üçün vacibdir. Burada siz dünyanın dörd bir yanından gələn ekspertlər, akademiklər, beyin mərkəzlərinin analitiklərinin iştirakının şahidi ola bilərsiniz. Bu isə onlarda Azərbaycan, onun xarici siyasətinin xüsusiyyətləri, məqsədləri barədə daha aydın təsəvvürün yaranmasına kömək edir. Qonaqlar həmçinin noyabrda ölkəmizdə baş tutacaq COP29 konfransına ölkəmizin layiqincə ev sahibliyi edəcəyinə əmin olduqlarını da qeyd etdilər. Onlar bu istiqamətdə Azərbaycanın yaşıl enerjiyə keçidlə bağlı atdığı ciddi addımların təqdirə layiq olduğunu diqqətə çatdırdılar. Məleyin Qılablı, Ülker Əliyeva, Pərviz Əliyev, ATV Xəbər.
Azərbaycanla Ermənistan arasında sərhəddə koordinatların dəqiqləşdirilməsi prosesi başlayıb. Bugün sərhəddə yerdəki geodeziya ölçmələrinə əsaslanaraq koordinatların dəqiqləşdirilməsi prosesi çərçivəsində ilk sərhəd dirəyi quraşdırılıb. Baş nazirin müavini Şahin Mustafayevin xidmətində verilən məlumata görə iki ölkənin ekspert qruplarının işi davam edir. Sərhəddə koordinatların dəqiqləşdirilməsi prosesi çərçivəsində ilk sərhəd dirəyinin quraşdırılmasını əks etdirən fotonu Ermənistanın baş naziri Nikol Paşinyan da sosial şəbəkə hesabında paylaşıb, qeyd edib ki, bu Ermənistan və Azərbaycan arasındakı dövlət sərhədində ilk sərhəd dirəyidir. Bakı və İrəvan sərhədlərin delimitasiyası üzrə əməli prosesə başlayıb ki, bu da çox önəmlidir. Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, SSR-nin süqutu dövründə mövcud olan sərhədlərin bərpası önəmlidir. Ermənilərin Qarabağa qayıtması üçün heç bir imkan yoxdur deyən Paşinyan vurğulayıb ki, ölkəsi öz ərazisindən kənarda heç bir iddia ilə çıxış etmir və Qarabağ uğrunda müharibəyə başlamaq fikrində deyil. Bu arada Ermənistan Daxili İşlər Nazirliyi Azərbaycanla delimitasiya prosesi çərçivəsində mina təmizləmə işlərinin aparılması üçün Bağanisayırım aşağı Əskifara avtomobil yolunu bağlayıb, kənd sakinlərinə bu yerlərdən uzaq durmalarına dair xəbərdarlıq edilir. Yeri gəlmişkən Tavuşla keçirilən etiraz aksiyalarında Noyemberyan rayonunun sakinləri ilə Yerqrapa Könüllülər Birliyinin üzvləri arasında yenidən toqquşma baş verib, könüllülər UAZ markalı avtomobili nümayişçilərin üzərinə sürüb. Ermənistan polisi yolun açılmasını tələb edərək baş verənlərə müdaxilə edib. Hazırda bölgədə yeni nizam qurulur. Belə açıqlama ilə çıxış edən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan jurnalistlərə müsahibəsində bildirib ki, reallıqla əlaqəsi olmayan uydurma tarixi hekayələrlə hərəkət etməkdənsə, zamanın həqiqətləri ilə hərəkət etmək daha yaxşıdır. İndi Ermənistanın baş naziri Nikol Paşinyan da bunu anlayır deyə Ərdoğan qeyd edib. Hazırda real əsasda yeni yol xəritəsi yaratmaq zamanıdır. Ümid edirəm ki, Ermənistan diasporun onları əsarətə saldığı zülmətdən xilas olub, parlaq gələcək üçün yeni başlanğıclar etmək yolunu seçəcək. Fürsət qapıları sonsuza dək açıq qalmır. Ondan açıq qaldığı müddətdə yaxşı istifadə etmək lazımdır. Sadəcə diaspora deyil, bir çox təhrik edici dairələr bu prosesdə Ermənistana təsir etməyə çalışır. Biz bunları görürük və vaxtaşırı öz xəbərdarlıqlarımızı etmişik. Ümid edirəm, Ermənistan doğru yolu seçər və yeni bir dövr başlayar deyə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan vurğulayıb. Ermənistan sosial şəbəkələrdə Azərbaycanlı istifadəçilərə məxsus olduğu iddia edilən saxta hesablar yaradıb, həmin səhifələr vasitəsilə nifrət nitqi yayırdı. Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov Beynəlxalq Ədalət Məhkəməsində keçirilən dinləmədə Azərbaycanın şifahi argumentini təqdim edərkən belə deyib. Elnur Məmmədov 2021-ci ildə Twitterdə Ermənistan hökumətinə bağlı olan, Azərbaycanlılara qarşı nifrət nitqi yayan, həmçinin güya Azərbaycanlı istifadəçilərə məxsus olan və ermənilərə qarşı nifrət ifadə edən 30-dan çox hesabın müəyyən olunduğunu deyib. Bununla yanaşı Azərbaycanın iddiasına Azərbaycanlılara qarşı törədilmiş dəhşətli vəhşilikləri əks etdirən nə az nə çox 17 video əlavə edildiyini qeyd edib. Nazir müavini həmçinin son bir neçə həftə ərzində etnik Azərbaycanlıların öz evlərinə qayıtmasının qarşısını almaq məqsədi ilə ərazilərə tələlərin quraşdırılması barədə yeni sübutlar tapıldığını da vurğulayıb, Azərbaycan Ermənistanın iddialarının rədd ediləcəyinə əmindir. Ermənistan öz qeyri-qanuni hərəkətindən faydalana bilməz deyə Elnur Məmmədov qeyd edib. Böyüyəndə qürurla deyəcək ki, mən işğaldan azad ediləndən sonra Xankəndidə dünyaya gələn ilk insanam. Sözün əsl mənasında insan, çünki mən azərbaycanlıyam. Belə deyəcək hər kəsə Xankəndidə dünyaya bugün göz açan körpə. 33 illik aradan sonra Xankəndidə doğulan ilk körpəmizin səsi ilə qürurlandı Xankəndi. Bəli, Xankəndidə əsgər dünyaya gəldi. Qədəmlərin mübarək olsun. Xankəndidə uzun illərdən sonra dünyaya göz açan körpənin atası Abbas Abdullayev və anası Saadət Namazlı Xankəndidə çalışırlar. Onlar Dövlət Su Ehtiyatları Agentliyinin Qarabağ Regional Su Kanal İdarəsinin əməkdaşlarıdır. Doğma torpaqlara qayıdaraq çalışmağın sevincini yaşayan gənc ailənin, oğul övladlarının dünyaya göz açması isə onlara bir ayrı xoşbəxtlik bəxş edib. 33 ildən sonra ilk Azərbaycanlı körpənin Xankəndidə dünyaya göz açması bu torpaqlarda həyatın yenidən canlanmasının daha bir müjdəsidir. Bu fərəh dediyimiz kimi birinci bizim ailədən başlayır, bütün hər yerə yayılır. Gün o gün olsun ki, Azərbaycanın uğurları illərlə artsın.
başlanğız elə buradan olsun. Necə ki biz Cocuq Mərcanı ilə başladıq, torpaqlar azad olundu, gəldi Suveren Azərbaycan xəritəsi tamamlandı. Qartalımız artıq tamamlanıb. Biz də Qartalın ürəyindəyik. Qarabağ Azərbaycanı. 3 kilo çəkisində və 49 santimetr uzunluğunda dünyaya göz açmışdır. Hal-hazırda ananın da vəziyyəti, uşağın da vəziyyəti tamamilə normaldır. Lazımi tibbi yardımlar göstərilir. Ata və anası körpənin adını da seçiblər. Uzun illərdir belə bir arzum, diləyim var idi ailəmizdə. Biz incə dediyim kimi bizim ordumuzun Ali Başkomandanı Müzəffər Ali Başkomandanı İlham Əliyevdir. Mən istəyirəm övladım onu kimi dövlətinə, millətinə bağlı olsun, torpağına bağlı olsun və həmin addımlarla irəlləsin, dövlətinə, dövlətçiliyinə, Azərbaycan ideologiyası ilə böyüsün. Ona görə də övladımın adı İlham olacaq. Xankəndidə 33 ildən sonra dünyaya gələn ilk körpənin ailəsinin mənzil problemi də həllini tapıb. Xankəndi şəhərində Ağdərə və Xocalı rayonlarında prezidentin xüsusi nümayəndəliyindən verilən məlumata görə ailəyə Xankəndi şəhərində mənzil ayrılıb. Sənan Bəhrəmli, Aslan Məmmədli, Loğman İsmailov, ATV Xəbər, Xankəndi. Sərnişinlər Bakı-Sumqayıt ekspres avtobuslarının fəaliyyətindən narazıdır. Biz belə söyləyirik. Kimə sən gəl şikayət verilədi? Hansı problemlər sərnişinləri çətinliklə üz-üzə qoyur? Az sonra. Kürdəmirdə yaşlı qadın bədbəxt hadisə nəticəsində həyatını itirib. Hadisə qadın quyudan su götürmək istəyərkən baş verib. Quyuya düşən qadının həyatını təəssüf ki, xilas etmək mümkün olmayıb. Vedrə salır. Buradan əlin vedrəyindən su çəkir. Buradan da o sürüşür, burada ləhtir var. Hadisə Kürdəmirin Qarasaqqal kəndində qeydə alınıb. Kənd sakini 71 yaşlı Xəzangül Cəfərova yaşadığı evin həyət yanı sahəsindəki su quyusundan su götürmək istəyərkən ayağı sürüşərək quyuya düşüb. Yaşlı qadın aldığı xəsarətlərdən elə hadisə yerində vəfat edib. Evdə tək yaşayan qadının ölümündən isə yaxınları qonşu vasitəsilə xəbər tutub. Qardaşım zəng edib. Murada, bacıma zəng çatmır. Gəl, gör, hardadır. O da gəlib, maldan gəlib, gec gəlib. Gəlib hadisə yerinə, gəlib axtarıb, Qullada tapıb. Qullada tapıb, ondan sonra qardaşı Sadıq mənə zəng elədi ki, bəs bacım düşüb Qullaya, gəl kömək elə. Gəldi, kömək elədim, çıxartdım, qoydum ora. Ondan sonra biz daha həkimə zəng elədik, həkim gəldi, skor gəldi. Gəldilər, götürdülər, apardılar. Həyat yoldaşı vəfat edən Xəzangül Cəfərova 10 ildən çox imiş tək yaşayırmış. Onun övladı da olmayıb. Xəzangül Cəfərovanın meyidi müayinə olunması üçün aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı araşdırmalara başlanılıb. Sadət Ayaz qızı Samir Cəbiyev, Sənan Bəhrəmli, ATV Xəbər, Kürdəmir. Şamaxıya yağan leysan yağışdan sonra dağlardan gələn sel suları rayonun Əngəxaran və Çuxuryurd kəndlərinə ziyan vurub. Yol iri çaydaşları su və qalın lil qatı ilə örtüldüyü üçün Şamaxı-Çuxuryurd-Pirqulu avtomobil yolu 1 saat bağlı olub. Ərazidə böyük göl əmələ gəlib. Leysan nəticəsində rayonun Əngəxaran, Çuxuryurd kəndlərində meyvə bağları, əkin sahələri, həyətlər, evlər, yaşayış binasının yardımçı tikililərini su basıb. Şamaxının Məlhəm kəndində isə dolu yağıb, dolu əkin sahələrini və meyvə ağaclarını məhv edib. Orada setka çəkiblər, körpünün ağzı bağlıdır, su gedməyə yer tapdır. Qaşır evlərimizə, həyatımızə, daş atmışa yekə daşlar ora ki, su gəlib yolu basmasın, yol dayanmasın. Hamının produktudur, hədə nə var, hamısı padvalda giyir. Ha, belə vəziyyətdədir, baxırsın bax. Əyəni yerə qoy, yerə qoy. Ba, girmək olmur, ya? Unumuz, yağ, pendir, nəyimiz var? Banka, bağlamalarımız, hər şeyimiz. Suyun içində hamısı doldu, batdı. Sakinlər yoldan həm əziyyət, həm xəcalət çəkir. Savxoz Karayeviyyə kimi elə deyə-deyə gülə-gülə gəlirik ki, yol qəşəkdir. Karayevdən dönəndən sonra, yaman görəndən sonra mən utandığıma kiriyirəm. Bərbad yol nə vaxt abad olacaq? Az sonra. Bir
Bir neçə aydır ki, Bakı-Sumqayıt ekspres avtobusları fəaliyyətə başlayıb. Məqsəd aydındır, adı üstündə ekspres marşrut xətti. Yəni, əsas məqsəd sərnişinlərin paytaxt və Sumqayıt arasında rahat hərəkətini təmin etmək olub. Amma sərnişinlər Bakı-Sumqayıt ekspres avtobuslarının fəaliyyətindən narazıdır. Baxaq görək, hansı problemlər sərnişinləri çətinliklə üz-üzə qoyur və bu çətinliklər niyə aradan qaldırılmır və ya sualı belə qoyaq, necə qaldırıla bilər? Görüntülər Bakı-Sumqayıt ekspres avtobusunda qeydə alınıb. Avtobuslar arasında interval çox olduğundan sərnişinlər hər gün səhər və axşam saatlarında dəqiqələrlə Sumqayıt avtovağzalında avtobus gözləməli olurlar. Eyni problem Bakı Beynəlxalq avtovağzalında da yaşanır. Ekspres avtobuslarında sərnişinlərin ayaq üstə getməsinə icazə verilməsə də yerlər dolu olduğundan sərnişinlər mənzil başına hər gün bu vəziyyətdə getməyə məcbur olurlar. 9-un yarısına 10-a qədər olan vaxtlarda sıxılıq olur. Neçə dəqiqə gecikir avtobus? 20 dəqiqə, uzaqda 30 dəqiqə mən gözləmişəm, ayaq üstə sərnişin mən özüm görmüşəm, dəfələrlə olub hətta. 10-15 dəqiqə gecikmə olur. Səhər yoxsa axşam saat? Axşam, biz belə söyləyirdik. Kimə sən şikayət verilədi? Ayaq üstə gedən sərnişinə görmüşəm, gecikmələr olur. Hə, bunların qarşısı yaxşı olardı. Sürücülər isə sərnişinlərin səsləndirdiyi iddialarla razılaşmır. Ayaq üstə adam götürmürük biz. Hamı da vaxtında işləyir. Səhər-səhər 3 dəqiqədən bir bura maşın çıxır, 4 dəqiqədən bir maşın çıxır. Sən interval çox ola bilər ki. Problemlə bağlı Yerüstü Nəqliyyat Agentliyinə müraciət etdik. Qurumdan bildirildi ki, xəttdə 14 avtobus 11 dəqiqə intervalla sərnişinlərə xidmət göstərir. Aparılan monitoringə əsasən, səhər və axşam pik saatlarda Bakı-Sumqayıt yolunda müşahidə edilən tıxac və sıxlıq, eyni zamanda digər nəqliyyat vasitələrinin avtobus zolağına daxil olması səbəbindən ekspres marşrutu üzrə avtobuslar arası intervalda artım müşahidə edilir. Daşıyıcı avtobus sayının sərnişin tələbatına uyğun tənzimlənməsi, zərurət yarandığı təqdirdə əlavə nəqliyyat vasitələrinin xəttə cəlb edilməsi tapşırılıb. Həmin avtobuslarda ayaq üstə sərnişin daşıması üçün konstruksiya nəzərdə tutulmadığından bu yol verilməzdir və təhlükəsizlik qaydalarının pozulması deməkdir. Qeyd olundu ki, daşıyıcıya sürücülərin sərnişin daşıma qaydalarına riayət etmələri istiqamətində nəzarətin artırılması tapşırığı verilib. Ağcəl Əsgərli, Şəhriyar Əhmədli, Rahil Bəhluzadə, ATV Xəbər. Bərdə rayonunda gənc qız səhər saatlarında qaçırılıb. Ailəsi iddia edir ki, 23 yaşlı qızını qaçıran şəxsin 45-ə yaxın yaşı var və narkotik vasitə səbəbindən həbsdə olub. Bu isə ailənin narahatlığını artırır. Bu səbəbdən ailə dərhal polisə müraciət edib. Məsələ nə yerdədir? Baxaq. Bərdədə evlənmək məqsədi ilə 23 yaşlı qız qaçırılıb. Ailəsi qızın zorla bir neçə nəfər tərəfindən aparıldığını bildirir. Hadisə rayonun Uğurbəli kəndində qeydə alınıb. Kənd sakini 2001-ci il təvəllüdlü Sevinç İlqar qızı Abdullayeva səhər saatlarında işə gedən zaman avtomobil yolunun kənarından həmkəndlisi 45 yaşlı Fərhad Rızayev tərəfindən qaçırılıb. Qaçırılan qızın ailəsi və qohumları Fərhad Rızayevin narkotik aludəçisi olduğunu iddia edir. Mənim qızımı oğruyublar. İki gündə mən qızımdan xəbər ala bilmirəm. Tanımadığım bir adamdır mənim, bəli. Neçə yaşı var qaçıran oğlanın? Qaçıran oğlanın 45 yaş. İşə getdiyi vaxtı sahənin qıranı, çınarın yanında götürüb süpürüb maşına şeriflər. Qız əllərindən çıxıb. Qız qaçıb, çığırıb, özü şeriflər, qızı sürütdüyüb, çırpıb aparıblar, 2-3 nəfər. Oğlan 10 il yatıbdı həbsdə, Ayşə üstündə. İndi də ayağında qandalı var. Elə onlar deyir, əlin hara qəlbidir, verin. Onsuz da qızı göstərməyirik. 45 yaşlı narkoman, türmədən təzə çıxmış bir insandır. Öz qızı yaşda uşağı götürüb aparıb. İnsan olsa biz onun dalıca düşmərik. İnsan deyil. Qaçırılan qızın ailəsi hadisə ilə bağlı rayon polis şöbəsinə məlumat verərək, övladlarının geri qaytarılmasını istəyirlər. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, aprel ayının 22-sində Bərdə rayonunda 2001-ci il təvəllüdlü qızın qaçırılması ilə bağlı rayon polis şöbəsinə müraciət daxil olub. Hazırda müraciət əsasında polis əməkdaşları tərəfindən faktla bağlı araşdırmalar davam etdirilir. Aslan Məmmədli, Məhəmməd Hacızadə, ATV Xəbər. Bərdə. Xiyarın qəfil dəyər itirməsi fermerləri narahat edir. Tələbat indən belə bəlkə ola xiyar işləməyə başlayır. Bəs paytaxt bazarlarında xiyar niyə bahadır? Az sonra. Müzik
Bu ağ ölüb adlandırılan narkotik bəlası bütün dünyanı bürüyüb. Nə qədər mübarizə tədbirləri gücləndirilsə də yenə bu bəlanı yayanlar peyda olur. Ölkə arasında narkotik alveri ilə məşğul olan şəxslər tutulub, küllü miqdarda narkotik vasitə dövriyyədən çıxarılıb. Astarada narkotik vasitələrin dövriyyəsində ittiham olunan rayon sakini 31 yaşlı İbrahim Ağayev saxlanılıb. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı onun üzərindən həmçinin yaşadığı ünvandan ümumilikdə 51 kiloqram, o cümlədən tərkibi psixotrop maddələrlə zənginləşdirilən 43 kiloqram marixuana, 3 kiloqram heroin və 5 kiloqram metamfetamin aşkarlanıb. Məlum olub ki, o narkotik vasitə və psixotrop maddəni İran vətəndaşından əvvəlcədən təyin olunan məkandan ayrı-ayrı şəxslərə çatdırıb, maddi gəlir əldə etmək məqsədi ilə əldə edib. Masallıda narkotik vasitələrin alqı-satqısı ilə məşğul olan Oruç Hacıyev saxlanılıb. Ondan satış üçün hazır hükümlərdə qablaşdırılmış heroin aşkarlanıb. Həmin narkotik vasitəni həmyerlisi Amid Nəzərlidən aldığı müəyyən edilib və Amid Nəzərlidə saxlanılıb. Onun üzərindən və evindən 5 kiloqramdan artıq narkotik vasitə götürülüb. Onun narkotik vasitələri İran vətəndaşından satış məqsədi ilə əldə etdiyi müəyyən edilib. Bununla yanaşı Neftçalda da narkotik alveri ilə məşğul olan Hacıağa Quliyev tutulub. Onda aşkarlanan narkotik vasitələri satış məqsədi ilə əldə etdiyi müəyyən edilib. Hacıağa Quliyev həbs edilib. Bütün faktlarla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Qeyd edək ki, bu ilin yanvar-mart ayları ərzində ümumilikdə müsadirə olunan 1 ton 787 kiloqramdan çox narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Ümumilikdə dəyəri 51 milyon 36 min manat civarında qiymətləndirilir. Həmin müddət ərzində ümumilikdə 2909 cinayət faktı aşkarlanıb. Onlardan 821-i narkotik vasitələrin satışı, 2076-sı narkotik vasitələrin qanunsuz əldə edilib saxlanılması, 12-si narkotik tərkibli bitkilərin qanunsuz əkilib becərilməsi ilə bağlı olub. Məhəmməd Hacızadə, ATV Xəbər. Sakinlər yolun vəziyyətindən həm əziyyət, həm xəcalət çəkir. Şəmkir rayonunun Ağlabaşlı kəndinə gedən yol son dərəcə bərbad vəziyyətdədir. 10 illiklərdir təmir üzü görməyən yolun indi tamamilə yenidən qurulmasına ehtiyac var. Bərbad yol nə vaxt abad olacaq? Əməkdaşlarımız bu suala cavab axtarıb, süjet izləyək. İri çuxurlarla dolu keçilməz olan bu yol Şəmkir rayonunun Ağlabaşlı kəndinə gedir. Yol o qədər bərbad vəziyyətdədir ki, sakinlər bura sonuncu dəfə asfalt örtüyünün nə zaman çəkildiyini belə xatırlamırlar. 30 il deyən də var, 40 il deyən də. Şəmkirin 5 kəndinin yoludur, bu bərbad gündədir. Bir də Samux rayonunun kətlərini Gəncəyə birləşdirən yoldur. Çox pis gündədir, maşınlar gedib gələnmir, taksi gəlmir şəhərdən. 48 yaşım var, elə gözüm açıb bu yolu belə görmüşəm. Savxoz Karayeviyyə kimi elə deyə-deyə gülə-gülə gəlirik ki, yol qəşəkdir. Karayevdən dönəndən sonra, yaman görəndən sonra mən utandığıma kiriyirəm. Danışa bilmirəm. Niyə? Yollara görə. Demək, 40 ildir bu yol belədir. Yoldan istifadə edən sürücülər də avtomobillərini təmir etdirməkdən yorulublar. Maşından çox ziyandım, mən maşından çox vaxt gəlmirəm, avtobusdan gəldim. Maşına görə gələ bilmirəm. Yollar çox bərbat. Gediş-gəliş yolumuz buradır. Daimi şəhərə gedən yoldur. Çox narahat oldu, belə nətər. Maşını da bax, görürsən, zapçasıdır, baxa, hər şey. Qırış alıb düşümü də çatmır. Yol düzəlsə çox yaxşılar. Məsələ ilə bağlı aidiyyatı qurumundan gələn cavab ürəyə çam oldu. Kəndlərin arası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində özəlliyini tapır və bu proqram çərçivəsində də qeyd etdiyiniz kənd yolunun yenidən qurulması nəzərdə tutulub, dövlət proqramına artıq daxil edilib, bununla bağlı maliyyə vəsaitinin ayrılması gözlənilir. Maliyyə vəsaiti ayrılan kimi yol əsaslı şəkildə yenidən qurulacaq. Mədinə Niknəcət, Səadət Ayazqızı, Rüfət Bayramov, Ağcəl Əsgərli, ATV Xəbər, Şəmkir. Xiyar. Mövsümü gəldisə, süfrələrimizdən əski olmur. Təbii ki, pomidorla birlikdə xiyarın faydaları da kifayət qədər çoxdur. Ölkənin tərəvəz məhsulları ilə təminatında Şəmkirin böyük payı var. Şəmkirin əksər kəndlərində istixana təsərrüfatlarında əsasən xiyar və pomidor yetişdirilir. Amma bugün Şəmkirli fermerlər xiyarın qiymətindən narazıdır. Rayonun əsas böyük bazarlarında xiyarın 10 kiloqramlıq kisəsi
4-7 manat arasında satılır. Paytaxt bazarlarında isə mənzərə tamamilə fərqlidir. Xiyarı elə dəyərə mindiriblər ki, adam alıb yemək istəmir, yəni cibinə qıymır. Maraqlı sual budur. Xiyar yerində bu qədər ucuzlaşıbsa, niyə paytaxta baxadı? Əməkdaşımız Turanə Tağızadə səbəblərə aydınlıq gətirməyə çalışıb. İnanmıram ki, əsaslı bir səbəb olsun. Hər halda baxaq görək bunu nə ilə izah edə bilər. Şəmkirdə xiyarın topdan satış qiyməti ucuzlaşıb. Məhsulun növündən asılı olaraq 1 kiloqramı 70-90 qəpiyə təklif olunur. 10 kiloqramlıq kisəni isə hətta 4 manata da almaq mümkündür. 3-4 gündür bu qiymətə düşüb, yəni hələ aşağı dolur, yəni belə yəni deyiş kənciyə xeyir eləmir. Çıxış yoxdur Azərbaycan ona görə. Harada 5-6 gündə qabaq 15 manat, 12 manat, 18 manat. Onda kənciyə xeyir eləyirdi əkinçiyə. İndi bir də əkinçiyə xeyir eləmir. İş fəhlənin pulunu ödəmir. Kilo 2 manat idi 3 gün bundan qabaq. İndi bir dəqiqə kilosu 40 qəpik, 50 qəpik, 60 qəpik. Ona görə də bir dəqiqə tələbat indən belə bəlkə ola xiyar işləməyə başlayır. Birdən-birə yəni havalar isti oldu. Məhsul elə bil ki 50 dənə çıxan yerdən indi çıxır 100 dənə. Məhsul çoxaldı. Fermerlər qiymətin ucuzlaşmasını məhsulun bolluğu ilə əlaqələndirir. Bakıda isə mənzərə fərqlidir. Bazarlarda xiyarın 1 kiloqramının qiyməti 1-3, marketlərdə isə 2-5 manat aralığında dəyişir. Xiyar 1.50-yə də var, 2-yə də var, 2.50-yə də var, hər cür qiymətə. Xiyar 1.50-yə baxadım 2 manata. Bu əvvəl 4-5 manat idi, indi 2 manat olubdur. Dünənə sırağına kimi baha idi, bu gün düşürdü. Çiyə idi ki? Dünənə kimi 2 manat alırdı, indi 1 manata 8 qəpiyə. Təzə xiyarlar var, balakən xiyarlar. Onların gəlməyi, bunların düşməyinə əsas var. Haradan gətirirsiniz? Bu Şəmkirdən gəlindən var zirə, var Şəmkir, cürbə cürbə xiyarlardır. Sizdə neçədən başlayır qiymət? Ən ucuzu bu saat 1.20, 1.30-dan. 1.50, 1.60 belə. Bu mənzərə alıcıların heç də ürəyincə deyil. 2.50-yə, 3-ə, 2 manata verəndə var. Bizə sərf eləmir. Pensioner adamam. Burada da ucuzluq eləmək yoxdur. Mən elə bildim ucuz. Neçə aldınız xiyarı? Xiyarı 1.30-a. Əvvəl neçə alırdınız? Bu yaxın günlərdə haradasa 3-4 gün bundan qabaq 2 manat, 2 manat 20 qəpiyə idi. Satıcılar yaxın günlərdə paytaxt bazarlarında xiyarın ucuzlaşacağını deyirlər. Turanə Tağızadə, Pərviz Əliyev, Mədinə Niknəcat, Rüfət Bayramov, ATV Xəbər. İşğaldan azad olunmuş ərazilərdə, eləcə də Ermənistanın raket hücumlarına məruz qoyduğu yaşayış məntəqələrində fakt araşdırıcı missiya həyata keçirilib, prosesə beynəlxalq ekspertlər də cəlb olunub, azad edilmiş ərazilərdə tarixi, dini, mədəni obyektlər, məzarlıqlar, Edirlidə kütləvi dəfin yerləri tapılıb. İnsan hüquqları üzrə müvəkkil Səbinə Əliyeva bildirib ki, Ermənistanın xalqımıza qarşı törətdiyi cinayətlərin beynəlxalq ictimaiyyətə çatdırılması ilə bağlı hesabatlar hazırlanaraq nüfuzlu beynəlxalq təşkilatlara təqdim olunub. Beynəlxalq ictimaiyyət tərəfindən qəbul olunan bir faktor ki, və bu təqzib olunmazdır. Bizim bu günə qədər taleyi məlum olmayan əksəriyyəti qadın və uşaqlar olmaqla 4000-ə yaxın soydaşımızın taleyi barədə biz dəfələrlə müraciətlərimizə baxmayaraq bu gündə məlumat ala bilmirik. Qazağın 4 kəndinin bir güllə belə atılmadan Azərbaycana qaytarılması ilə hamıya bəlli oldu ki, ölkəmizə qarşı yönəlmiş ittihamlar real olmayan çirkin oyunun və qarayaxma kampaniyasından başqa heç bir şey deyildi. Milli Məclisin bugün keçirilən plenar iclasında millət vəkilləri Azərbaycanın növbəti uğurundan danışıb. Plenar iclasda başqa hansı müzakirələr aparılıb, baxaq. Qazaxın 4 kəndinin qaytarılması onu göstərir ki, artıq Ermənistan və ona dəstək olan bəlli dairələr Azərbaycan prezidentinin çağırışlarına düzgün reaksiya nümayiş etdirməyi öyrənib. Parlamentin iclasında millət vəkilləri qeyd etdilər ki, kəndlərin danışıqlar yolu ilə azad edilməsi Ali Baş Komandanın növbəti tarixi qələbəsidir. Son bir neçə gündə baş verən və hər iki ölkə üçün müsbət xarakter daşıyan hadisələr cənab prezidentin çoxdan söylədiyi fikirləri sadəcə təsdiq etdi. Cənubi Qafqaz regionunda davamlı sülhün və etibarlı təhlükəsizliyin təmin edilməsi, Ermənistanın Azərbaycanla vasitəçisiz, havadarsız, birbaşa diyaloqun və təmasların davam etdirilməsindən keçir.
Zaman da göstərdi ki, bu alternativi olmayan yoldur. Millət vəkili Siyavuş Novruzov görülən işlərə kölgə salmağa çalışanlara müraciət elədi. Azərbaycanda bir TikToker var, Ali Karımlı. Deməli, bir kompüterdir, bir özüdür. Qoyur qabağına danışır. Təbii ki, kompüter danışa bilmir, ona cavab verə bilmir və danışır. Əgər cəsarəti çatırsa, hər hansı bir fikir söyləmək istəyirsə, dəvət edirik. Gəlsin istənilən internet saytlarində, hər birində ona başa salaq ki, dünya nədən ibarətdir? Dünya tək başqa dövlətlərə danos verməkdən ibarət deyil. Dünya öz vətənin sevməkdir, xalqın sevməkdir, görülən işləri qiymətləndirməkdir. İclasda bir neçə qanun layihəsində dəyişikliyi də müzakirəyə çıxarıldı. Tütün və tütün məmulatı haqqında qanun edilən dəyişikliyə əsasən, bu məhsulların idxalı və istehsalı sayəsində sahibkarların reyestri aparılacaq, icazə sistemi tətbiq olunacaq. Millət vəkili Tahir Mirkişili elektron siqaret təhlükəsinə diqqət çəkdi. İl ərzində təxminən 3 milyona yaxın belə bir dəfəlik elektron siqaret Azərbaycana idxal olunur. Azərbaycanda gənclər arasında geniş yayılan, xüsusən də bir dəb və ya da ki, moda halı alınana, amma gələcəkdə çox ciddi şəkildə sağlamlığa zərər verə biləcək bir siqaret çəkmə növüdür ki, və mən təklif edərdim ki, əgər siz də icazə verirsə, biz Aqrar Komitənin bir yerdə kiçik bir araşdırma apararaq, çünki dünyanın əksər ölkələrində bu qadağandır. Qida təhlükəsizliyi haqqında qanuna dəyişikliyi müzakirəsi zamanı deputat Fəzail Ağamalı standartdan kənar araq istehsalından danışdı. Azərbaycanda araq istehsalında kifayət qədər standartlardan kənar istehsal mövcuddur. Hətta məlumatlara görə bir sıra şadlıq evlərinin zirzəmlərində ən müxtəlif markalar adı altında saxta araqlar istehsal olunur. Mən ümid varam ki, qida təhlükəsizliyi haqqında edilən dəyişikliklər bu cür halların aradan qaldırılmasına gətirib çıxaracaq. Millət vəkili Razi Nurullayev isə səhiyyə sahəsindəki problemlərin üzərində dayandı. Qeyd etdi ki, ölkədə eyni işi görən bir neçə səhiyyə qurumuna ehtiyac yoxdur. Deputat Cəbi Quliyev sağlamlıq imkanı məhdud uşaq və gənclərin problemlərini gündəmə gətirdi. Mən bilmirəm, sonuncu dəfə həmkarlarım öz bölgələrində və ya Bakı küçələrində nə zaman əl arabasında sərbəst və rahat gəzə bilən bir uşaq və ya gənc görüb. Sözün açığını desəm, mən belə bir səhnəni yaxın zamanlarda xatırlamıram. Yeni planlarda şəhərlərimizin daha inklüziv olmasını, səkilərimizin, yollarımızın həmin vətəndaşlarımız üçün istifadəyə yararlı olmasını daha ciddi nəzarətdə saxlasınlar. İclasda Azərbaycanla Albaniya Nazirlər Şurası arasındakı saziş də təsdiqləndi. Artıq Azərbaycan vətəndaşları Albaniyaya vizasız səfər edə biləcək. Şəlalə Qaşırınov, Əli Ələkbərov, ATV Xəbər. Böyük qayıdış uğurla davam edir. Uzun illərdir atababa yurdu həsrəti ilə yaşayan daha 39 ailə Füzuliyə qayıtdı. Bununla da Füzuli şəhərində 744 ailənin daimi məskunlaşması təmin edildi. Respublikanın müxtəlif ərazilərində yataxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalarda müvəqqəti məskunlaşmış növbəti ailələr Füzuli şəhərinə yola salınıb. 39 ailədən ibarət daha 150 nəfər bundan sonra öz ata-baba torpağında daimi məskunlaşacaq. Füzuli alın günə mənim bütün əşyalarım yığıldı, inanın. Çox gözəl bir hissdir. 40-ın yuşağımızın hədiyəsi bizim evimizdir. Vətənə qayıtmağımızdır. Yataxana şəraitində həyətində yaşayırdıq Nəsimi rayonunda. İndi şükür evimizə gedirik. Allah Taala qazilərimizə şəfa versin. Şəhidlərimizə rəhmət eləsin. 88 yaşında gedirəm evimə. Havası, suyu üçün darıxmışam. Çıxanda ay bala, dədəmi dalmalı sürüyə-sürüyə çıxartmışam. Nə gündə çıxmışıq. Rayondan çıxanda mənim 44 yaşım vardır. İndi 75 yaşım var. Mənim üçün bu günləri ən əziz və xoş bir gündür. Prezidentimizin canı sağ olsun. Gün nəvəmlə, nəticəmlə qayıdıram rayona. Geri dönən sakinlər Füzuli şəhərində vaxtı ilə yaşadıqları işxalasını qoyduqdan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. 45 yaşında çıxmışdım, 75 yaşım var. İndi nəvəli nəticəli qayıdırıq. Arzularım çox idi. Balalarım toyun orada eləyəydim. Qismət belə oldu. Şükür bugünkü günə. Allah prezidentimizə dəyməsin. 3000 şəhidlərimizin hesabına bu Azərbaycan torpağı azad oldu. Səhər saatlarında yola düşən sakinlər üçün artıq torpaq həsrəti sona yetib. Onlara evlərin açarları təqdim edilib. Bununla da Füzuli şəhərində 744 ailənin, yəni 2839 nəfərin daimi məskunlaşması təmin edilib. Aytaç Babayev, Elvin Muradov, ATV Xəbər.
Bugün Laçın Dövlət Sərhədindən buraxılış məntəqəsinin qurulmasının birinci il dönümüdür. Bu münasibətlə Dövlət Sərhəd Xidməti aparatında, struktur qurumlarında və hərbi hissələrində silsilə tədbirlər keçirilib. Dövlət himninin ifa edilməsi ilə başlayan tədbirlərdə ümummilli lider Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Laçın Dövlət Sərhədindən buraxılış məntəqəsinin fəaliyyətə başlaması nəticəsində Xocalıda və digər ərazilərimizdə cinayət törətmiş bəzi terrorçular saxlanılaraq istintaqa təhvil verilib. Sonda Laçın Dövlət Sərhədindən buraxılış məntəqəsinin qurulmasının il dönümünə həsr edilən film nümayiş olunub. Qərbi Azərbaycan torpaqlarında Ermənistan Respublikası yaradıldıqdan sonra artıq 1925-ci ildə İrəvanda Elm və İncəsənət İnstitutunda xüsusi şöbə fəaliyyətə başladı. Həmin şöbənin vəzifəsinə xalq musiqisi və folklor nümunələrini toplamaq və tədqiq etmək daxil edildi. Onların toplanması və arxivləşdirilməsi keçmiş Azərbaycan torpaqlarında aparılırdı və təbii ki, onların mənşəyi Türk-Azərbaycanlı olmuşdu. Əqli Mülkiyyət Agentliyinin İdarə Heyətinin sədri Kamran İmanov qədim mətnlər və klassik mənbələr erməni saxtakarlıqlarını və uydurmalarını ifşa edir və ya Qərbi Azərbaycan torpaqları nədən bəhs edir mövzusunda keçirilən konfransda belə deyib, konfransda bu mövzuda digər məsələlərə də toxunulub. Azərbaycan xalqına məxsus olan maddi və qeyri-maddi irs 30 illik işğal nəticəsində talan olunub, dağıdılıb və mənimsənilib. Biz bir neçə müddətdir ki, UNESCO-dan bunları araşdırmağı, erməni vandalizminin nəticələrini, Azərbaycanın mədəni irsinin talan edilməsini qələmə almaq və bunun üçün bu ərazilərə səlahiyyətli missiya göndərməklə bağlı müraciət etmişik. Lakin buna hələ ki, reaksiya yoxdur. UNESCO-nun ən vacib öhdəliklərindən biri xalqlara məxsus olan mədəni irsi, Xristiyan, Müslüman, Türk, Avropa mədəniyyətinin asılı olmayan qorunmasından ibarətdir. Bu cür yanaşmanın olmadığı və irs anlayışına ikili standart tətbiq edildiyi halda bu beynəlxalq təşkilat nizaməsinə aid funksiyaları tam yerinə yetirə bilməz. Azərbaycan nümunələrinin mənimsənilməsinin hayların köhnə adəti olduğunu bildirən professor Kamran İmanov hələ 1967-ci ildə nəşr edilmiş Erməni folkloru kitabına diqqət çəkdi. Bildirdi ki, orada nümunə gətirilən Pulupugi və oğrular rəvayətini Molla Nəsrəddinin məşhur Molla və oğru lətfəsi ilə müqayisə etdikdə ermənilərin plagiatlıq faktı üzə çıxır. Üstəlik, bir çox Azərbaycan atalar sözləri də erməni nümunələri kimi təqdim edilib. Aşağıda otur ki, yuxarıda sənə yer versinlər. Tanış gəlir, çox bil az danır. Üz verdilər, aslar istədi. Nə etsən qarşısına çıxacaq? Qızım sənə deyim, gəlin sən bil və s. Bütün bu atalar sözləri bizim sözlərimizdir. Amma heç nə de, heç nə yazılmıyor. Yazılıb ki, erməni sözləri. Ermənilərin uğurluqları bununla da bitmir. 19-cu əsrin sonlarında nəşr olunan kitablarda Uzundərə, Ceyranı, Şaloxu Azərbaycan folklor rəqslərini öz nümunələri elan ediblər. 1959-cu ildə buraxılmış musiqili ensiklopedik lüğətdə isə həmin rəqsləri həm də Azərbaycanda geniş yayılmış erməni solo rəqsləri kimi təqdim edilib. Yazırlar ki, bu rəqslər üstəlik Azərbaycandadır. İfa olunur. Yəni bizimkini oğrayıb, öz adına verir. Üstəlik bizə də bir necə deyirlər minnət qoyurlar. Kamran İmanov müəllif hüquqi obyektlərinin qeydiyyatına aid verilən şəhadətnamələrdən də danışdı. Bildirdi ki, 2023-cü ildə müəllif hüquqi obyektlərinin qeydiyyatına aid verilən şəhadətnamələr əvvəlki illə müqayisədə 20% elektron xidmət bölməsi vasitəsilə qeydiyyatdan keçirilmiş əsərlər isə 73% çoxdur. Eləcə də 2023-cü ildə ixtira fəallığı əvvəlki illə müqayisədə 11% artıb. Həmçinin MDB məkanında ilk olaraq iddia sənədlərinin 3D formatında qəbulu həyata keçirilib. Hamıya əlçatanlığı təmin edən açıq reyestr prinsipi tətbiq edilib. Sənan Bəhrəmli, Rahil Bəhlulzadə, ATV Xəbər. ATV Xəbərdən bugünə çatdıracaqlarımız bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Ən son xəbərləri ATV Xəbərdən alın, çünki biz sizə lazım olan xəbərləri təqdim edirik. Gecəniz xeyirə qalsın.